Bakı Mühəndislik Universitetində böyük bir beynəlxalq konferans keçirilir. Azərbaycan Respublikası Təhsil Nazirliyi və Bakı Mühəndislik Universitetinin birgə təşkilatçılığı ilə keçirilən bu beynəlxalq elmi praktik konferans Azərbaycan beynəlxalq nəqliyyat sistemində hədəflər və perspektivlər mövzusuna həsr olunmuşdur. Məlumdur ki, Prezidentimiz cənab İlham Əliyev nəqliyyata, logistikanın inkişafına xüsusi önəm verir. Eyni zamanda Respublikamızın geosiyasi coğrafi mövqeyi, nəqliyyat qovşağında yerləşməsi tələb edir ki, Azərbaycan nəqliyyat sistemi beynəlxalq nəqliyyat sisteminə inteqrasiya etsin. Buna görə bir neçə aydır ki, konferansa universitetimizdə ciddi hazırlıq gedir. Bu hazırlığın nəticəsində təşkilatı məsələlər həll olunmuşdur. Konferansın təşkilat komitəsi yaradılmışdır, elmi heyəti müəyyən olunmuşdur. Artıq bugün deyə bilərik ki, bu iş müəyyən qədər öz bəhrəsini vermişdir. Ona yaxın xarici ölkədən 100-dən artıq məqalə təşkilat komitəsinə daxil olmuşdur. Bu ölkələr sırasında Rusiya, Türkiyə, Çin, Ukrayna, Latviya, Belarus və s. ölkələri, yaxın qonşularımızdan Gürcüstan, Qırğızstan göstərmək olar. Bu məqalələrdən 90-a yaxın məqalə seçilmiş və konfransın məqalələr toplusuna daxil edilmişdir. Konferans ərəfəsində iki böyük təşkilatla, Logistik Abşeron mərkəzi ilə və Bakı Beynəlxalq Dəniz Ticarəti Limanı ilə memorandumlar imzalanmışdır. Bu da universitet həyatında tələbələrin, mütəxəssislərin yəni hazırlığında öz bəhrəsini verəcəkdir. İkisi oktyabr konferansının açılışı günüdür. Artıq çoxdandır ki, həyəcanla gözlədiyimiz gün gəlib çatır və biz bu günü və konferansın gedişini çalışacağıq ki, universitetin adına layiq, yüksək səviyyədə təşkil edək və keçirək.